Ermənistan rəhbərliyi Qarabağın Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasına silahlı qüvvələrini tədricən çıxararaq bura yeni nizami silahlı qüvvələr göndərmir. İlk növbədə Azərbaycan prosesə nəzarət edir. Əgər Ermənistan yeni silahlı qüvvələr göndərəcəksə, bu yeni toqquşmalara gətirib çıxara bilər. Həmçinin belə fakt qeyd alınacaqsa, burada əsas məsuliyyət Rusiya sülh məramlı qüvvələrinin üzərinə düşür. Pravda.az xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullazadə qeyd edib. Politolog qeyd edib ki, əgər Ermənistanın Qarabağa hərbi qüvvə göndərmək kimi bir niyyəti olsa, ordumuz hərəkətə keçib Laçın dəhlizini bağlamalıdır. Əgər Rusiya sülh məramlı qüvvələri buna şərait yaradacaqsa, Azərbaycan Rusiya sülh məramlı qüvvələrinin fəaliyyətindən imtina etməlidir. Azərbaycan öz ərazisinə digər ölkənin silahlı qüvvələrinin buraxılmasına şərait yaradan sülh məramlı missiya əlbəttə öhdəlikləri kobudcasına pozur. Rusiya sülh məramlı qüvvələri buna gedərsə, ordumuz hərəkətə keçib Laçın dəhlizini bağlamalıdır. Hazırda belə faktlar qeyd alınmır, amma bunun baş verməsi mümkün ola bilər. Əgər baş verərsə, hərəkət etmək mütləqdir. Rusiya Ermənistandan yeni hərbi qüvvələrin Qarabağa göndərilməsini istəyir. Əsədullazadə qeyd edib ki, Paşinyan Qarabağ məsələsinin Ermənistan üçün bitdiyini yaxşı bilir. Ermənistan, Azərbaycan və Rusiya hökumət üzvlərindən ibarət yeni komissiya yaradılır. Bu komissiya çərçivəsində Azərbaycan Ermənistandan öhdəliklərə əməl edilməsi tələb edəcək. Bundan əlavə, baş nazir Nikol Paşinyan da yaxşı bilir ki, Ermənistan üçün Qarabağ məsələsi bitib və bura silahlı qüvvələrini göndərməklə nəyəsə nail olunacağı mümkün deyil. Hazırda Ermənistan rəhbərliyinin əsas strateji planı Türkiyə və Azərbaycanla normallaşma prosesinə nail olmaqdır. Dağlıq Qarabağda silahlı erməni birləşmələri əsasən Ermənistan silahlı qüvvələrinə tabi deyil. 10 noyabr üç tərəfli bəyannaməyə uyğun olaraq silahlı erməni birləşmələri çıxarılmalıdır. Amma Rusiya bu öhdəliyə əməl etməyərək silahlı erməni birləşmələrinin sayını artırır. Qeyd edim ki, burada silahlı ermənilər qaldıqca azərbaycanlıların bu əraziyə köçməsi mümkün olmayacaq. Politolog Türkiyə-Rusiya Monitoring Mərkəzinin əhəmiyyəti haqda bunlar deyib. Türkiyə və Rusiya Monitoring Mərkəzinə gəldikdə isə bu sadəcə Türkiyənin Qarabağda rəsmi təmsil olunması üçün bir fəaliyyətdir. Atəşkəsə nəzarət edəcək bir Monitoring Mərkəzinin fəaliyyəti qanunsuzdur və buna ehtiyac yoxdur. Çünki bəyannamənin 4-cü bəndinə uyğun olaraq silahlı erməni birləşmələri çıxarılmalıdır. Əgər silahlı erməni birləşmələri çıxarılacaqsa, belə bir mərkəzin fəaliyyətinə ehtiyac yoxdur. Bu, 10 noyabr bəyannaməsində göstərilənlərə uyğun deyil. Əgər silahlı erməni birləşmələri qalırsa, atəşkəs qorunarsa, istənilən vaxt ermənilər atəşkəsi poza biləcək. Ümumiyyətlə, Rusiyadan konkret tələb edilməlidir ki, 10 noyabr bəyannaməsinin şərtlərinə əməl etsin və silahlı erməni birləşmələri çıxarılsın. Azərbaycanla Rusiya arasında Laçın dəhlizi ilə bağlı ciddi fikir ayrılıqları qalır. Hökumət Rusiya ilə danışıqlarda Laçın dəhlizi üzərində dronlarla müşahidə aparılmasını, təşkil edilməsini tələb etməlidir.